Rüyanın gündəmi silkələyən şok görüntüləri və açıqlamaları. Mənim həyatımda iki dənə kişi var. Mənim həyatımın kişiləridir. Bu rəqsləri ilə bizə əfsanəvi kino ulduz Marilyn Monroe-nu xatırladı. Ayrılmaz dostu Rəhim Rəhimli ilə Röya elə bil klip çəkdirirdi. Sərin keçləri isə Rəhim Rəhimli əvəz edirdi. Dostlar arasında deyib gülüb şənlənən Röya. Çox keçmədi, hədiyyə də gəldi. Mən çox xoşbəxtəm, tək mənim deyil, ailəmi də mən qədər sevirlər, təsəvvür edirsiniz. Onlar da mənim üçün çox dəyərlidir. Kim nə deyirdisin? Həyatımda onları gec tapdığım üçün də təəssüflənmirəm. Çünki ən gözəl vaxtında gəlirlər. Sən də mənim Allahımın hədiyəsisən. Allah hamının balasını xoşbaxt eləsin. Mənimkin də içində olmasın. O danışdıqca kövrəldi. Oğlu Hüseyin, hətta yoldaşı Anara olan sonsuz sevgisi Röyanı keçmişə apardı. Mənim həyatımın kişiləridir. Kim deyirsə, mənim həyatımda bir dənə kişi var, qələt deyir. Mənim həyatımda iki dənə kişi var. Bravo!